şəhid ailələrinə, müharibəlilərinə, milli qəhrəmanlara, II Dünya müharibəsi iştirakçılarına prezidentin təqaüdləri artırıldı. Vətən müharibəsi qəhrəmanları üçün isə prezidentin aylıq təqaüdü təsis edildi. Şəhid ailələri və 20 yanvar şəhidlərinin ailələri Afganıstanda Sovet qoşunlarının tərkibində beynəlmələr borcunu yerinə yetirərkən əlaqə olan itkin düşmüş və məhkəmə qaydasında ölmüş elan edilən hərbi qulluqçuların ailələri üçün prezidentin təqaüdünün məbləğinin artırılması haqqında imzalanan fərmanlara əsasən, həmin ailələr üçün prezidentin aylıq təqaüdünün məbləği 66.7% artırılaraq 300 manattan 500 manata çatdırıldı. Bu barədə Riyala Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyə ilə Əlaqələr və Kommunikasiya şöbəsindən məlumat verildi. Dövlət başçısının daha bir fərmanı isə müharibə və 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar əlilliyə olan şəxslərin rifah halının yaxşılaşdırılmasına xidmət edir. Fərmanla bu kateqoriyadan olan şəxslər, həmçinin müharibə ilə əlaqədar əlilliyə olan şəxslərə bərabər tutulanlar, hərbi xidmət vəzifələrini yerinə yetirməklə və Çernobil avtomelektrik stansiyasında hərbi xidmətlə əlaqədar əlilliyə olan şəxslər üçün prezidentin təqaüdünün məbləği orta hesabla 50%-dən çox artırılaraq 1-ci dərəcə əlilliyi olan şəxslər üçün 250 manatdan 400 manata, 2-ci dərəcə əlilliyi olan şəxslər üçün 230 manatdan 350 manata, 3-cü dərəcə əlilliyi olan şəxslər üçün 210 manatdan 300 manata çatdırıldı. Məlumat üçün bildirirəm ki, şəhid ailələri və qeyd edilən əlilliyə olan şəxslər prezidentin təqaüdü ilə yanaşı aylıq əsasda müavinət və ya pensiya ilə də təmin olunurlar. Cənab prezidentin digər fərmanı ilə Azərbaycanın milli qəhrəmanına prezidentin aylıq təqaüdünün məbləği 20 faiz artırılaraq 1500 manattan 1800 manata çatdırıldı. İkinci Qarabağ müharibəsində möhtəşəm zəfərimizin qazanılmasına mühüm töhfələr vermiş vətən müharibəsi qəhrəmanlarının sosial müdafiəsi də cənab prezidentin diqqətindədir. Dövlət başçısının imzaladığı yeni fərmanla sosial təminat sistemində yeni təqaüd növü kimi Vətən müharibəsi qəhrəmanı üçün prezidentin aylıq təqaüdi 2000 manat təsis olundu. İkinci Dünya müharibəsi iştirakçıları üçün prezidentin aylıq təqaüdi 100% artırıldı, 150 manattan 300 manata çatdırıldı. Eyni zamanda bir sıra digər kateqoriyadan olan şəxslərə ödənilən sosial müavinət, təqaüd və pensiya əlavələri də optimallaşdırıldı və artımlar müəyyən edildi. Artımlar 2021-ci il yanvarın 1-dən tətbiq ediləcək. Ümumilikdə qəbul olunan yeni normativ hüquqi aktlar əhalinin sosial müdafiəsinin yaxşılaşdırılması, həssas qruplara dövlət qayğısının artırılması istiqamətində növbəti əhəmiyyətli addımlardır. Eyni zamanda bu sənədlər Sosial təminat sisteminin optimallaşdırılmasına, pensiya təminatı sistemində sosial sığorta prinsiplərinin gücləndirilməsinə, sosial ödənişlərin təyinatlarının elektron icrasının sürətləndirilməsinə xidmət edir.